işimi Qarabağ'ın anlamam. Yəni, çox çətin bir oyun oldu. Yəni, bu oyuna biz Qarabağ üçün çıxmışdıq. Yəni, necə bir müddət ki, Qarabağ, yəni Qarabağ özünü bilmədik. Bu bizim böyük bir sevindirici bir haldır. Çox uzaqdan danışar. Yəni, bu bizim üçün çox sevindirici bir haldır. Yəni, Qarabağ'dan biz onu həqiqətən hal üçün çıxmışdıq. Yəni, necə çəkdik. Bütün yoldaşlarına çox sağ edirəm. Yəni, Qarabağ bütün komandaya aiddir. Tək mənə aiddir. Yəni, qovulmalarına baxmayaraq. Düzdür, qovulmuşam. Çox sevindirici bir haldır. Yəni, sevindirəm də. Yəni, Qarabağ oyunu qutardı. Yəni, gələn oyunu hazırlaşdır. Amma böyük oyunu tutduz. Bir də Azərbaycanın ən böyük derbisidir Qarabağın oyunu. Birdən birə nə dəyişdi ki, belə deyək ki, böyük oyunu lazımdır. Əsiyyədən nə sağlar? Toprakmadan qalib gəldi. Nə dəyişdi deyəndə, yəni bu futboldur yəni. Zəif bir rəqib yoxdur. Həqiqətən yoxdur. Yəni bunun isə dəyərləz görmüş ki, həm bizə aiddir, həm də rəqib komandaya aiddir. Yəni heç bir şey deyil, sadəcə olaraq daha da ciddi azlaşdırıq. Yəni futbol əziyyət çəkir, onu görür. Yəni bu yoxdur, elə bir şey yoxdur. Sadəcə mən şanssızlıq deyirəm. Sadəcə şanssızlıq. Ümumiyyətlə, belə düşünmüyorlar mı ki, neçə artıq çempionluq çətinəsində Avropa qoxlara qatmaq üçün yəni, mübarizəyə qoşuldu? Əlbəttə ki, yəni, biz bunun üçün çalışırıq. Yəni, neçə elə bir qoq üçün yaranan etiketi yəni, həqiqətən böyük bir şey daşıyır. Yəni, biz bütün onlara qələbə üçün çıxırıq, yəni qoqlara qalabiliyik, bütün onlara bunlar üçün çalışırıq. Amma bir epizodda Ufan Qurbanovun bu üzərində əvvəlsin, ikinci də sən vurdu. Ufan yaxınlaşdığına nəsir edir. Sən edir və həmin epizodda yəqin ki, inandı ki, gəldim. O dedi ki, o verin, niyəm, yəni vurum, dedim ki, Yox, ikinci epizodda gəldim sənə nəsir edir. Sən qol vurduğun epizod. Mən vurduğum epizod. O dedi ki, ikinci də sən vurarsan, dedim, yaxşı. Orada da gəldim, yaxınlaşdı, dedi, mənə dedi ki, tələsmə, dedim, narahat. Bir əsgər mənim deyəsən, yəni bilir ki, sən texnikdan yaxşı bir saxlayırdın, yəni onun vaxtını parodan edə bilərdin. Əsgər mənə oyundan qabaq yəqin ki, tapdırıq olmuş sənə. Yox, yəni onun gelişində də, birinci taymdan sonra da, yəni əlbəttə ki, onun gelişində o qədər şeylər olur ki, əsgər mənim deyən bəzi şeylər var ki, verdiyim oyun geliş haqqında dəyişirdi. Yəni elə olur, arxaya düşürdüm, elə olur, qabaqda qalırdı. Yəni mən heç nə deyir, ona çalışmışam. Yoxdur, sual.